Sponsorlar: Bayraktar Grup Sağlık Turizmi, Türkiyədə müalicə, Zeytun bağları yağı, təbiətimizin sovqatı. Hamiləlikdə allergiya döl üçün təhlükəlidir mi? Hoş gördük hər birinizi. Hal-hazırda yaz fəslinin gəlişi ilə əlaqəli sıx aldığımız suallardan biri də hamiləlik dövründə allergiyalardır. Və narahat edən məqam əlbəttə ki, hamilə qadını mənim allergiya keçirməyimin uşağa bir zərəri varmı sualıdır. Allergiya hamilə qadında müxtəlif şəkildə özünü büruzə verə bilər. Sezon allergiyaları adətən özünü burun tutulması, burun axması, göz yaşarması, burunun, gözlərin qıcıqlanması, qaşınması şəklində, bədənin müxtəlif yerlərində səpkilər şəklində büruzə verir və həmçinin digər allergiya növləri də hansısa bir qidaya və yaxud da dərman preparatına və yaxud hansısa bir içkiyə və s. olan allergiyalarda eynən bu cür simptomlarla özlərini büruzə verirlər və hamilə qadının keçirdiyi allergiyanın dölə heç bir mənfi təsiri yoxdur. Sadəcə olaraq hamilə xanımı narahat edir, ona diskomfort yaradır və bunun da qarşısı hamiləlikdə icazə verilən allergiya əleyhinə dərmanlarla rahatlıqla alına bilir. Allergiyanız varsa, hal-hazırda hamiləlikdə bir allergik simptom hiss edirsinizsə özünüzdə, özbaşına dərman qəbulunu əsla etməyin və həkiminizin sizə hamiləlik dövrünə və hamiləliyə uyğun təyin edəcəyi müəyyən allergiya əleyhinə preparatlar bu vəziyyəti yüngülləşdirəcək, tamamilə yox edəcək və döl üçün, uşağınız üçün də hər hansı bir mənfi təsiri olmayacaq.